Əziz izləyicilərimiz, dəyərli dostlar, hal-hazırda Ağcabədi rayonunun Minaxoru kəndindəyik. Şəhid qəhrəmanımız Atayev Anar Mamedoğlunun ocağındayıq. Bax, bu hal-hazırda olduğumuz evdə dövlətimiz tərəfindən şəhidimizin valideynlərinə hədiyyə olunubdur, tikilibdir. Allah dövlətimizin düşmənlərin rəzil etsin, dövlətimizin bayrağın hər bir zaman yüksəkliklərdə dalğalandırsın. Və iki ay bundan öncə ev hazır olsa da ata qərar verib ki, şəhidimizin doğum günündə, həm də doğum günü ilə bərabər şəhadətə qovuşduğu gündür. Mən deyərdim, Ağcabədi rayonunda yeganə bir şəhidimizdir ki, öz doğum günündə şəhadətə qovuşubdu və elə iki gün bundan öncə martın 11-i üzrü səbəblərdən biz bura gələ bilmədik. Ata bu evin gələn qonaqları bu evdə qarşılayıbdı. Allah ruhunu şad eləsin. Allah Mahmud Əmiyədə can sağlığı versin. Uzun ömür, sağlam can qismət eləsin. Əbülfəz də mənimlə bərabər şəhid evindədir. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Şəhidimizin paltarlarıdır. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Can sağlığı ilə ata burada qonaqların qarşılasın inşallah. Mahmud əmi, üzrü hesab etdik, biz sırağa gün bura gələ bilmədik. Gəlib iştirak edə bilmədim. Allah şəhidlərimizin, eləcə də bütün şəhidlərimizin ruhunu şad eləsin. Amin. Və bu günləri biz gəldik burada şəhidimizin ocağını ziyarət etdik. Dövlətimiz də var olsun, sağ olsun Ali Başkomandanımız. Bax, belə bir diqqət ayırıb şəhidimiz üçün belə bir ev tikib şəhidimizin adına sizin üçün. Allah ruhunu şad eləsin. Cənnətdə olan o doğum günü də biraz öncə mən o bir evdə çəkiliş yerində dedim ki, Ağcabədi rayonunda yeganə bir şəhiddir ki, öz doğum günü şəhadətə qovuşubdur. Bunda bir tarixçəsi var. Belə İstəyərdim ki, bax o, həmin gün haqqında bir danışasınız ki, o, mən bilirəm, o çəkiliş vasitəsilə izləyəcəyimiz də bilsin ki, siz ona necə ad gün keçirmək üçün sıfırə hazırlamışdınız, elə bir hadisə oldu. Elə bir o haqqda danışasınız, xahiş edirəm. Ama hoş gəlmişsiniz. Allah sizə uzun ömür, can sağlığı. Bu işdə biz şəhidləri toparlayıb bir yerə cəmləşib, bir-birimizin dərdimizi bildik, bir-birimizə sözünə, söhbətinə dayaq olub. Bu işdə çox sağ olun, sizə təşəkkür edirəm. İkinci, mənim əvvəllər qonşu olmuşum, indi də həmi kətçi, həmi də bu şəhid ailələri bizi bir-birimizə bağlayıb. Biz bu işdə, bu şəhidlərin yaşaması üçün, şəhidlərin daha doğrusu gələcəyə tanıtmaq üçün qonşum Mübariz də o işdə çalışır. O işdə belə bir əsərlə rəhbərçilik kimi də hərəkət edir. Göstəriş verir, Muğanlı Parkında əməyi var, başqa sahələrdə gənə əməyi var. Çox sağ olsun. Bu ki, mənim oğlum hərbi xidməti bitirəndən sonra gəldi, qarşısına belə bir məqsəd qoydu. O vaxtı qardaşı onun özündən qabaq hərbi də işləyirdi. Tanıtılmasında. Mən də gedəcəm.
Dedim ben git böyle bir yok ey baba gideceğim. Hamı vətən üçün gelir. Nüter ben niye gitmeyeyim? Kardeşim gelir ben de gideceğim. Getdi. İndi o orada döyüşüb biz burada mada çatırılan belədi ki o vaxtı kafirlərin hücum vaxtı bunlara əmir verildi. O əmrə də bunlar 2015-ci ildə. Hə, 2015-ci ildə əmrə də bunlar cavab verərək orada ermənilərlə qabaqda atışmada yenə ki gülləyə düşkən. Allah şəhidlərin hamısına rəhmət eləsin. Həmin gün siz ad gününə hazırlıq görürdünüz. Bu elə bu belə orta saat 6-da zəng elədi ki anasına zəng elədi ki ana əgər komandir icazə versə bir anlığa gəlib gələcəm. O da belə oldu ki bu hərbi işi elə bir şeydir ki hər saniyəsi bunun təhlükəlidir. Əgər biz düşmanla qabaq-qabağa durmuşuqsa, biz gözümüzlə qıpaldırırıq ki, düşmanın hiləsi böyükdür. Elə o vaxtı baskı ediblər, bunlar cavab verərsən, elə deyim ki, saat 9-un yarısında burada bir nəfər vardı, mağa çağırdı ki, bəs Frankesə əldir, anara əldir, at çatmır, telefonda zəng çatmır. Sən zəng elə göz çatar. Dedim mən, məsələn, mən bu zəng elə çatmırsa, mənə tərək çatacaq. Elə mənə bir istilik gəldi. Zaman toparlaşmışmış bura. Biz də bilməmiş. İndi Allah rəhmət eləsin bütün şəhidlərimizə. Şəhidlər ancaq vətən yolunda qurban gedir. Vətən də vətən olmaq üçün vətənin gərək daşı olasın, qayası olasın. Vətənin o qayalarda mamır bitirir, bircə-bircə onlarda sənin izin olar. O da ki, şükür Allaha ki, bu 44 gün müharibənin gedişatında qalib gəldik. Qalib Ali Başkanımızın komandamıza təşəkkür edirəm. O dəmir yumruğu tutub o vaxtı dəmir yumruğun sahibinə təşəkkür edirəm. Ordunu, milləti, bütün Qarabağ sevənləri hamısını toparladı bir yerə. Qalib gəldik. İndi Allah'a şükür torpağımızdayıq. Alnımız açıqdır. Ürəyimiz genişdir. Sadəcə ara bir ateş kəsib pozurlar, o da belə nə tərz edirik, o dəmir yumruğun daha görməyə yox, kölgəsini də görsələr, onlar ölgə yerinə oturacaq. İnşallah. Onların dayları var, ölgə dayları da səhv yol gedir, ermənilərin dayları da səhv yol gedir. Onlar da bilsin ki, Azərbaycan kimi qüdrətli dövlət yeganə bir dövlətdir ki, hər millət yaşayır o Azərbaycanda. Neçə görə millət varsa, o Azərbaycanın içində yaşayır. Biz millət sevər millətik. Biz insanlığımızı, bizim mehribancılığımızı başqaları həzm eləyə bilmir, qəbul eləyə bilmir, götürə bilmir. Ona görə də Azərbaycan, Allaha şükür, yenə deyirəm, bu saat hal-hazırda ən İstəyir iqtisadi cəhətdən, istəyir nətərdərə, maliyyə cəhətdən, istəyir maddi cəhətdən, hər cürə qüvvəlidir. Azərbaycanda 11 iqlimin 9-u Azərbaycanda yerləşir. Heç bir dövlətdə belə şey yoxdur. Bax, yazımız da var, yayımız da var, qışımız da var, payızımız da var, günəşimiz da var, yağışımız da var, qarımız da var. Hər nə olandan sonra Allah Teala bizim bu xoşbəxtliyi əlimizdən almasın. Allah köməyən olsun. Bizim bu mehribançılığımızı əlimizdən almasın. Amin inşallah. Bəyək bir söz dedim, bir şairim bir sözü yazmak istiyor. Vətən mənə oğul desən nə dərdim?
Mamur olup kayasında biterdim. Bəli, bugünləri şəhid ocağında həm kəndlisi olan, belə qonşusu olan 2020-ci ildə belə deyək də, özündən öncə şəhid olan şəhidlərin qisasını alıb şəhid olan Məkan Qəhrəmanovun atası da ziyarətə gəldi. Buyur. Demək, öncə həm şair, həm Ahmet qardaş əlavə elədilər. Ayın 11-i eyni momentdə şəhidimizin həmi doğum günü, həmi anım günü olub. Və bu evində açılış olub. Doğrusu bizim işimizin elə vəziyyət aldığından biz orada iştirak edə bilməmişdik. Məhz onu bugün elə bugün artıq 13-üdür. Bugün planlaşdırdıq, gəldik. Belə də bir elə izləyicilərimizin nəzərinə dəyərdim ki, bugün şair qardaşımızın da doğum günüdür. Yəni bu cür vətənimizin oğulları var ki, öz doğum günündə evində oturmur və gedib ad gününə hazırlaşmır. Amma gəlib şəhidin və şəhidin ailəsini ziyarət edir. Bugün şairin 44 günüdür, məhz, yəni 44 yaşıdır. Məhz 44 gün olduğuna görə, 44 günlükdə, yəni bizim qəhrəman, yiğit, balalarımız, yəni sizi də belə bir sözlə əlavə edeyim. Siz bəyəxran çoxdur dediniz daş. Biz daşa dönərik. Amma biz qısım dostu torpaqlarımıza verməliyik. Yəni daşa dönərik, əbədiyyətə qoşarıq. Yəni bizim balalarımızın hamısı qəhrəmandır. Onun hamısının hər birinə abidə yaraşır. Onun üçün də onlar özləri öz canları ilə, öz qanları ilə tarix yazdılar. Və nəzərinizə bir şeylə çatdırım. Demək, tarixən bizim bu 44 gün müharibədən sonra deyirdilər ki, Türk qardaşlarımızın bayraqlarının hesabına biz qalib olduq və Türk qardaşlarımız bizə verilən, yəni bizim Azərbaycan millətinə verilən bayraqların 2 hissəsini, 3 hissəsini Ukraynaya verirdi. Niyə? Onlar da məhz bizdəki üçə artıq ildən keçdi, amma öz qələbələrini əldə qazana bilmədilər. Bunu deməkdə nə demək istəyirəm, Mehmet qardaş? Siz çox gözəl sözlər, çox qəşək vuruqlar vuruqladınız. Əlbəttə ki, bugün bizim Ali Başkomandan öz xalqına, millətinə, ordusuna güvənərək ordunun xalqının içinə girdi və bütün dünyaya göstərdi ki, Azərbaycan xalqı yenilməz bir xalqdır. Azərbaycan qəhrəman bir məkandır. Onun da başında Ali Başkomandan, mən Ali Başkomandana həməşə öz təşəkkürümü bildirirəm ki, həqiqətən çox sağ olsun ki, Azərbaycanı son 200 ildə həməşə biz məlum olmuşduq. Amma o bir qalib xalqda ki, bir qalib dövlət ki, bütün dünyaya, xırda bir dövlət olsaq da, bütün dünyaya göstərdi ki, Azərbaycan, təki biz xırda dövlət olduğuna baxmayaraq, belə bir qəhrəman, belə bir, nətər deyim, belə bir dövlət, belə bir millət var. Allah köməyə olsun. Onun da başında, əlbəttə ki, Ali Başkomandan öz dəmiri yumruğuydu. Allah, Mehmet qardaş, rəhmət eləsin. Ona şəhədən üzrəm. Yenə çox sağ olsun, yenə də Ali Başkomandan, onun yanında, ətrafında olan insanlar ki, elə sizi anlayıb başa düşüb bu evi sizə yəni tikif veriblər. Bu da az da olsa ata üçün, ana üçün təskinlikdir. Ki, Allah, yenə deyirəm, rəhmət eləsin.
gelecek nesil de görür ki, hakikaten bu halk, bu devlet, hamısı kıymetler. Evet. Ve biz, bizim bu örnek götürürler. Bundan ne diyeyim, hamısı bu Azerbaycan halkı hakikaten her biri yaşamalıdır. Ölümünden gelen bir var, ölümünden değiller ki canından geçer. Macifir canından geçip bu millet oncunda tarihin öz adını yazdır. Ben de bir şehit atası olarak öz balamın kabrinin karşısında söz vermişim ki yani ölen güneten, ölen güneten. Ne kadar ömründe ömür var, ne kadar tayinin hani o yolda ancak ölüm bayramlar. Yani şehit abidelerin dikilmesidir. Allah şahit ver. Şehit ailelerine, o abidelerin kim kimin kim isteyerse bana suçum. Ben de onun yanında olma özüme boş bırakam. Yani ben de bu yolda. Ben Ali Başkomandanıma inanırım, güvenirim. Ve yine sözler var ki, ben görürüm ki, bu elbette ki bu siyasi sözlerdi, siyasi kodlardı elbette ki onu bulacak. Bu vasini demek mümkün değil. Ben bilirim ki Ali Başkomandan çok yeter diyeyim, güzel insandı. Çok hem dini bakımdan hem bütün onun için onu beğen işler var ki görürsem öyle o nene var ya, bir nenenin adı ne diyeyim, defalarla ben YouTube'da rast gelmişim. Bu koca nenem benim dense yine bir zat adı var. Yani gidip hatta onu da ziyaret edeyim. Çok yani tüm asakalın asakal, arasakalın arasakal, özüm açılışına bakmışım. O hangi zattı? Onun da gemi adım verdi ona. Gemide işleyip uzun asa kalkışıyor. Şahsen özü açılışıma girdi. Onun için de ben öz prezidentime öz prezidentimize güvenirik ve bilirik ki yenilmez bir kalgı, yenilmez bir Ali Başkomandanıdır. Allah onu korusun, Allah onu var eylesin, Allah ona ve onun etrafında, onun ailesine değmesin ki bu milleti bir tarafa çıkarsa ancak o kişi çıkar. Allah kemen olsun. Sağ ol. Ruhu şad olsun bütün şehitlerimizin. Ve doğum gününe misal getirdi. Mesela Kahraman Masası. Ben 2020. ilde sayısız hesapsız o şehitlerimizin, o kahramanlarımızın o mezara koyup tefninde iştirak edildiğinden sonra ben de söz vermiştim ki yani ben hiç bak evimde doğum günü geyit eylemedim ve yaptırdı ama kismet ile getirir ki bu tertelde park ikincisinin alakalı tertelde girip geldi. 2 yıl bundan önce biz gittik şehit Murat Esadov'un dayısı cilinden bizi orada karşıladılar ve el oldu ki bizim orada Belediye'de park yeri seçmemizle alakalı vakt çok uzandı ve el çekmediler. O Murat Esadov'un dayısının bir obyekti vardı, can sağlığına kısmet olsun. Orada biz oturup çörek yiyesi olduk, kısmete bak. Yani hemen günü, Marpa bugünkü günüydü. Geçen de Mart'ın 13 günü, demeli bizde 14 günü sünnet aksiyası olacaktı şehitler adına. 13 günü şehit, 3 şehidi olan Güreşe Bacıgil'de oldum ben. Bugün de 2 şehit evinde olmuşam. Bundan önce seher seher şehit Erşan Hesanov'un kardeşi geldi gurbet ilden. Ata zengiledi ki, xayiş edelim, seher sürt ilden zengiledi ki, durun gelin oğlumu sizin karşılayaq. Ve biz de atanı kırmadık, gittik onun evladını karşıladık. Kabirini ziyaret edildik şehidimizin. Ve gün olsa sonra biz karar verdik ki gerek Mamedem'den özür haklılık edelim. 2 gün bundan önce gelebilmediğimiz için. Bugün burada. Kerbalay kardeşimize teşekkürümü bildiririm. Kerbalay çok sağ ol. Allah şükürler olsun. Sizin olun. Sözün var mı Kerbalay? Evet. Buyur. Mesela Allah
Durmuş kalıyorsun. Bütün şehitlerimizin. Muhammed abi çok sağ olun. Var olun. Allah kömeğin olsun. Firdun Bey bizim çekiliş grubumuz. Teşekkürümü bildiriyorum. Allah kömeğin olsun. Ve bir Rabbi Allah sağ eylesin. Sağ olun Firdun Bey. Allah rahmet eylesin, ruhu şad olsun. Allah bütün şehit valideynlerine sabrını versin. Tamam, şiş var. Ha, var boşuna. Buyur, soracağım.